Salam dostlar, necəsiz? Ümid edirəm çox əlasız. Mən də əlayam. Bu gün alman dilində ən çox işlənən möchten modal feilini öyrənirik. Hazırsınızsa başlayaq. Möchten istəmək deməkdir. Yəni bu daha nəzakətli şəkildə istək bildirmək üçün istifadə olunur. Məsələn, necə deyərik? Mən kofe içmək istərdim. Mən kofe içmək istərdim. Ich möchte Kaffee trinken. Deməli, buradan görürük ki, istərdimi gətirdik ikinci yerə, kofe ismimizi üçüncü yerə, feilimizi isə ən sona yazdıq. Çünki biz bilirik ki, bundan əvvəlki videolarımızda da qeyd etdiyimiz kimi, bütün modal feillərdə cümlələr qurarkən əsas feilimiz məsdər formasında, cümlənin ən sonunda dayanır. Bu daha yumuşaq və mədəni formada səslənir. İndi isə keçək möhtənin modal feilinin təsrifinə. İlk öncə hər zaman olduğu kimi şəxsi vəzifələrimizi yazıram. Ich, du. Aha, biraz yeni aralı oldu bunlar həmişə kimi. Ich, du, er, sie, es, wir, ihr, sie. İndi təsrifinə baxsaq, ich möchte, du möchtest, er, sie, es möchte, wir möchten, ihr möchtet, sie möchten. Əvvəlki modal feillərimizdən də bilirik. Bunu hər dərs, yəni hər videoda niyə qeyd edirəm? Çünki bu çox önəmlidir. Siz modal feilləri şəxsi sözlə təsrifləndirəndə mütləq şəkildə hansı şəxslərdə hansı şəkilçini alır bilməlisiniz. Əvvəlki modal feillərdən də bildiniz ki, artıq birinci və üçüncü şəxsin təkində heç bir şəkilçi qəbul eləmirlər. Yəni, ich möchte, er, sie, es möchte olaraq qalır. Heç bir dəyişiklik olmur. İndi gəlin sizlərlə bərabər cümlə quruluşuna baxaq. İlk öncə başlayaq nəqli cümləmizdən. Görək nəqli cümlədə söz sırası necə olur. Nəqli cümlə. Modal feillərdə nəqli cümlələr ilk öncə mübtəda qısa yazacağım. Üstə gələk modal feilimiz, üstə gələk əsas feil. Modal feilimizdə söhbət təbii ki, möhtən modal feilindən gedir. Möhtən. Cümlələr şəklində baxsaq, görərik ki, məsələn, deyirəm ki, mən, məsələn, Almaniyaya getmək istəyirəm. Mən Almaniyaya getmək istəyirəm. Getmək, uçmaq, nə istəyirsinizsə yaza bilərsiniz. İlk öncə gətiririk ich şəxsi vəzliyimizi, daha sonra istəmək feilimizi gətiririk
ikinci yerə biz bilirik modal feil olanda cümlədə həmin modal feil nəqli cümlə zamanı gəlir ikinci yerə. Ich möchte nach Deutschland, daha sonra Almaniyanı gətiririk. Nach Deutschland fahren oder fliegen. Fliegen. Əsas feilimiz məsdər formasında cümlənin ən sonunda dayandı. Təsrifləndirilən tərəf isə möhtəyin modal feilimiz oldu. Yəni nəqli cümlədə söz sırası mübtəda, modal feil, əsas feil. Təbii ki, bizim nəqli cümlələrimizdə düzgün söz sıralı və əks söz sıralı cümlə quruluşumuz var idi. Bu zamanda məsələn mübtəda ilə hər hansı bir zamanın yerini məsələn dəyişə bilərik. Məsələn deyirəm ki, ich möchte nach Deutschland fahren ya da deyirəm ki, məsələn morgen, sabah mən Almanyaya getmək istəyirəm. Mən sabah Almaniyaya getmək istəyirəm. Bunu tərcümə eləsək, heute, üzr istəyirəm. Heute bugün demək idi. Bunu da öyrənmiş oldunuz. Morgen möchte ich nach Deutschland fliegen. Morgen möchte ich nach Deutschland fliegen. Yəni buradan gördünüz ki, əks söz sırasında zamanla mübtəda yerini dəyişdi. Yəni bu hallar da baş verə bilir. İndi nəqli cümlədən sonra keçirik sual sözlü və sual sözsüz cümlələrə. Görək ilk öncə sual sözlü, üzr istəyirəm, sual sözsüz sual cümləsi necə yaranır? Buradan baxaq, deməli, ilk öncə, məsələn, birinə sual versək ki, məsələn, sən kafe içmək istəyirsən? Sən kofe içmək istəyirsən? Sual ver. Sual zamanı bunu alman dilində cavab verirsən, təbii ki, olacaq. Möchtest du einen Kaffee trinken? Biz bilirik ki, sual sözsüz sual cümləsinin quruluşu necə yaranırdı? Deməli, feil, üstə gələk, mübtəda. Feil dediyimiz, bircə dəqiqə, feili diqqət yetirək. Modal feil. Bu çox vacibdir. Modal feil. Yəni təsrifləndirilən feil, modal feil, üstə gələk, mübtəda. Üstə gələk, əsas feil. Bu da gördünüz ki, modal feil gəldi bura, sonra mübtəda gəldi. Arasında təbii ki, söz ola bilər, mən hər zaman demişəm. Əsas feilimiz də gəldi cümlənin ən sonunda. Möchtest du einen Kaffee trinken? Təbii ki, bu sual sözsüz sual cümlələri cavab tələb edən, məsələn, əgər istəyirsə deyəcək hə, istəmirsə deyəcək məsələn yox, cavab tələb edən ya Nein-Frage zətsələrdir də, yəni cavab tələb edən sözünlərdir və yaxud da deyirəm ki, sual verirəm. Deyirəm ki, o gəlmək istəyir. Sual zamanı deyirəm ki, o gəlmək
istəyir. Möchte er kommen. Möchte er kommen. Yenə feilimizi istəyiri gətirdik önə. Mübtədamız gəldi ikinci yerə. Gəlmə feilimiz də məsdər formasında qaldı üçüncü yerdə. Yəni cümlənin sonunda və məsdər formasında. Sual sözlü sual cümlələrinə baxsaq əgər, görərik ki, burada ilk öncə yazmalı olduğumuz nüans sual sözləridir. Yəni struktur belədir. Sual sözü, üstə gələk modal feil, üstə gələk mübtəda, üstə gələk əsas feil. Buna nəzərən yazsaq, məsələn desək, deyəcək ki, sən nə etmək istəyirsən? Məsələn, sən nə etmək istəyirsən? Düzdür? Bu zaman, cümləni quran zaman birinci yerdə nə? Bunu gətirəcəyik, was. Daha sonra istəyirsən, istəyirsəni gətiririk ikinci yerə. Was möchtest. Normalda möchten feilidir, düzdür? Duya görə, sənə görə eləyirik möchtest. Sonra səni gətiririk, möchtest du. Etməkdə ən sonda məsdər formasında qoyuruq. Was möchtest du machen? Was möchtest du machen? Və yaxud da deyirəm ki, o hara getmək istəyir? Məsələn, deyirəm ki, o hara getmək istəyir. O hara getmək istəyir. Bu zaman olacaq wo möchte er gehen. Wo möchte er gehen. Buradan da görürük ki, deməli, qoyun bunu düzəldim. Hara möchte, istəyiri gətirdik. Hara wo, istəyir möchte, sonra onu gətiririk. Mübtədanı ən sonunda da feilimizi gətiririk. Cümlənin sonuna məsdər formasına qoyuruq. Hər iki cümlədən də görürsünüz ki, machen də, gehen də cümlənin ən sonunda məsdər formasında dayanır. Qısa olaraq yadda saxlamaq lazımdır ki, möhten istərdim, nəzakətli, daha istəkli mənasındadır. İstəməkdir mənası. Möhtenlə cümlə qurarkən, əgər nəqli cümlədirsə, möhten modal feilimiz cümlənin ikinci yerində dayanır. Əsas feilimiz isə cümlənin ən sonunda dayanır. Əgər sual sözsüz sual cümləsidirsə, bu zaman birinci yerdə modal feilimiz gəlir. Yəni modal feilimiz mübtədadan əvvələ keçir. Bunu nəqli cümlə üzərində də eləyə bilərik. Təbii ki, nəqli cümləni sual cümləsinə çeviririk. Yəni modal feilimizi mübtədadan əvvələ keçiririk. Bu bizim üçün olur sual cümləsi. Yəni təbii ki də orada sual cümləsində, məsələn, deyirəm ki, mən Almaniyaya getmək istəyirəm. Ich möchte nach Deutschland fahren oder fliegen. Birinə sual versəm, sən getmək istəyirsən, o zaman ich-i du eləyəcəm və modal feilimizdə duya görə təsrifləndirəcəm. Sual sözlərində modal feilimiz, sual sözsüzdə modal feilimiz keçdi mübtədadan əvvələ. Sual sözlü sual cümlələrində isə təbii ki, birinci yerdə sual sözü gəldi, daha sonra modal feil, sonra mübtəda, ən sonunda isə əsas feilimiz məsdər formasında cümlənin ən sonunda dayandı. Bunu dəfələrlə təkrarlayıram ki, əgər bir dərsi öyrənmək istəyirsinizsə, onu daha detallı və mənimsəyərək öyrənmək lazımdır. Yəni, bir qaydanı əzbərləmək yox, o qaydanı həqiqətən də tətbiq eləyib, yəni belə deyim də, beyinə oturtmaq lazımdır. Əgər video xoşunuza gəldisə, like etməyi, təbii ki, və kanala abunə olmağı da unutmuruq. Daha çox videolar üçün kanala abunə olub, dostlarınızla paylaşmağı unutmayın. Növbəti videolarda görüşmək ümidi ilə hələlik.